أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله مصليا على محمد وآله ومن تلا وبعده السلام عليكم ورحمة الله وبركاته دالم شلمان قرداش وبطلارمز أخشم جزال قرداشتارم mənə bir link atdılar. Bu linkdə Xavariç firqəsinin dəvətçilərindən Coşkun Əzizli adında bir şəxs mənim adımı çəkərək mənə bir rəddiyyə verir. Mən bu şəxsi tanımıram. Bu şəxs kimdir bilmirəm. Və lakin oturduğu bir məclisdə ondan mənim haqqımda soruşurlar və o da məni tanıdığını iddia edir və mənim guya onun Xavarət firqəsinə iftiralar atdığımı qeyd edir və özü mənə iftiralar atır. Mən əslində bir ilə yaxındır bu mövzulara daxil olmaraq şahid olanlar yəqin ki bilirlər. Mən lazım olan vaxtda, lazım olan məkanda öz sözümü demişəm. Sözlərimi dedikdən sonra bildiyiniz kimi mənə iftira attılar ki, Firudin məşhur olmaq istəyir, o cahildi, uşaqdı, ondan uzaq gezmək lazımdır. Belə-belə iftiralarla Bəzi məsələlərin üstünü bağladılar. Nə bilim bəziləri dedi o, deyir ki, təqlidçidir. Təqlidçi ilə müzakirə olmaz. Nə bilim alimlərimiz müzakirə edəmiyiblər, belə eliyiblər, elə eliyiblər. Bir-birə söhbətlərlə o oyanmaq istəyən, səmimi olan qardaşları aldatmağa çalışdılar. Çünki o xəvarici firqəsinin daxilində olan çox səmimi insanlar var. Oyananlar oldu, elhamdülillah. Oyananlar olur və oyananlar çox olacaq. Ona görə bunlar narahatdılar. Bunlar hal-hazırda təşvişə düşüblər. Və mən hər zaman qeyd etmişəm ki, bəli, mən təqlidçiyəm və bununla hər zaman da fəxr etmişəm. Və Allah subhanahu və təala-nın inayati ilə mən internet saytlarının yaxud müasir hansısısa şeyxlərin təqlidinin Azərbaycanə gəlməsini istəmirəm. Mən Haqiqi Ehli Sunne wal Cemaat mezheblərinin təqlidinin Azərbaycanə gəlməsini istəyirəm. Və bu axır evvel də gələcək. Haqiqi ilim, haqiqi usul, haqiqi Ehli Sunne wal Cemaat mənheci bu torpaqlara axır evvel gələcək. Bu torpaqlarda haqiqi ilm məclisləri olacaq. Bəlkə bu 20 il olar, 50 il olar, bəlkə bizlər görmərik. Valakin Allah subhanahu va taala inati ilə bu torpaqlarda elə toxumlar atılacaq ki, Bu torpaqlarda həqiqi əhlüssünnə vəl-cəmaət bərqrar olacaq. Sizlər kimi nağıl firqələrin sonu olacaq və göydən belə deyək o firqənin başına 3 dənə alma düşəcək və yox olub gedəcək. Lakin həqiqi əhlüssünnə vəl-cəmaət, hənəfilik, malikilik, şafilik, həmbellik, əşərilik, matrudilik, əsərilik bu torpaqlarda qiyamətə qədər qalacaq və qiyamətə qədər Həqiqətən əhlüs sünnə və cemaatın təmsilçiləri bu torpaqlarda mövcud olacaqdır. İndi keçirəm bu şəxsin iddiasına. Bu şəxs həqiqətən cəhalət bataqına düşmüş bir şəxsdir. Nə danışdığını bilmir. Və nə danışdığını bilmir deyim zaman hal-hazırda bu fraqmentə baxın şahid olacaqsınız. Məsələn İbn Muğninin kitabına baxdıqda İbn Muğni İmam Əhməd ibn Həmbəlin məzhəbindən olan şəxsdir. İmam Muğni Ə səhv eləmirəmsə İsbət sifətül uluf kitabında onlara rədlər verir. Cəhmiyələrə, Mətrudilərə, Əşarilərə rədlər verir. İmam Muğnə öz kitabında gördünüz kimi bu şəxs bir kitaptan danışır. Bir kitaptan danışır. Kitab uluf sifətinin isbəti haqqında bir yazılmış kitaptır uluv sifətinin isbatı haqqında. Deyir ki, bu kitabı kim yazıb? Bax, cümlələrini gördünüz. Ya İbn Muğnidir, ya da İmam Muğnidir. Ya İbn Muğni deyil, ya da İmam Muğni deyil. Deyil, deyil. Bu İmam Muğnid isə İbn Muğni deyil. İbn Muğnid isə İmam Muğni deyil. Ay coşğun, mən sənə həqiqəti deyimmi? O nə İbn Muğnidir, nə İmam Muğnidir. O Əbu Mühammad Abdullah İbn Ahmed İbn Qutam el-Mıqtis el-Esr el-Hanbeli rahimehullah. El-Muğni onun adı deyil. El-Muğni onun məhşur kitabının adıdır. Halbuki müqaranə fikrə yazıbdun. Sən özün həmən alim haqqında 3-4 sətir sonra danışırsan, onun Lüm'atul İ'tikad kitabından danışırsan. Ay coşğun, sən danışdığın söhbətdən xəbərin yoxdur. Sən o qədər cahil sən ki, alimin kitabının adını Onun adı olaraq təqdim edirsən, ya İbn Mughnidi isən, ya İmam Mughnidi isən. O nə İbn Mughnidi, nə İmam Mughnidi. O Əhlüssünnə vəl-cemaatın böyük imamlarından olan İbn Qudame el-Məqtisi el-Hambali əl-Əsəridir. Sən nə danışdığından xəbərin yoxdur. Sən heç bilmirsən nə danışsın. Orda saydığın alimlərin əqidəsindən xəbərin yoxdur. Sən qeyd edirsən ki, bunlar nə bilim təsəvvüfçülüyə dəvət edirlər. Bunlar cəhalətə dəvət edirlər. Bunların şeyxləri kimdir bilinmir. Mən sənə şeyxlərimin adını desəm, görəsən qəbul edəsən, əsla qəbul etməyəsən. Lazımdır ki, gələmən sənin şeyx dediyinin tələbəsi olum ki, sənin hansı şeyx deyirsən ha, onun tələbəsi olum ki, sən mənə qəbul eləyəsən. Mən sənə qayıdıb desəm, dünyanın ən böyük aliminin tələbəsiyəm. Sən qayıdıb deyəsən ki, "Ə o quburdur, ondan uzaq gəzmək lazımdır. O alim deyir ki, Sən şeyx kimi qərtarma. Sən öz cəhəllətini düzəlt. Halbuki cəhəllət çində batırsan və mən sənə hal-hazırda bir ittiham edəcəm. Digər atdığın iftiralara girməyəcəm, çünki söhbəti uzatmaq istəmirəm. Mən sənə bir ittiham edəcəm. Əgər bacarırsanssa Əli məclisinə gələsən bunu isbat edəsən. Bacarmırsansa coşğun qardaş, get işinlə məşğul. Ol. Get işinlə məşğul. Orda yalanla danışma. Biz tövhidə dəvət edirik. Bizim elhamdülillah dərdimiz tövhiddir. Biz 10 milyonlu xalqa tövhidi dəvət edirik. Bunlar tövhid dəvətçilərinin qarşısını alırlar. Sənin harda dəvət etdiyin çox çox açıqdır. Sən həçən xalqın içsinə düşüb İslamı anlatmırsan. Siz ancaq məscidlərdən insanlar oğurlamısınız. Siz ancaq məscidlərdən insanlar oğurlamısınız. Onda necə oğurlamısınız? Çox məşhurdur, mə'rufdur. Ora girmək istəmirəm. Sən həçən xalqın içsinə düşmüsən, qapı-qapı gəzmisən, oturursan orada çay süz, çay içirsən, cəmaətə iftira edirəm oturursan. Allahdan qorxmaq lazımdır. Nə keçirəm iddiyaya? Digər yerlərə keçməyəcəm. Vəlik sənin cəhalətini isbat eləmək üçün deyirəm. Sən İbn Qudamədən danışsan Rəhiməhullahdan. Dürürəm ki, onu əhlüsünnə olaraq qəbul etsin. Və İbn Qudamə Rəhməhullah, mufaviddərin, təfvid əhli elm adamlarının ən başlarından biridir. Və görürəm ki, sənin ondan xəbərin yoxdur. Sən də böyük ehtimalla hansısa saytlardan yaxud hansısa o şeyx adlandırdığının dilindən onun haqqında məlumat eşitmisən. İndi mən sənə bir iddia edəcəm və səni elmi münaqərəyə dəvət edəcəm. Bax səni, sən ki, çıxdın mənim haqqımda danışdın, mənim adımı çəkdin. Və deyirsən ki, mən cahiləm. Əgər sən bu elmi məclisə gəlməsən, cahilin kim olduğunu özün öz dilinlə isbat edəssən. Və hansı elmi səviyyədə olduğunu zətn sən bu sözlərinlə isbat edə bilmirsən. İndi mən sənə ittiham edirəm. Və bacarırsansə, gəl otur elmi məclisdə ədəb və ərkanla elmlə bu məsələni həll edəyək, tamam mı? Yanında köməyə özündə 10-15 nəfər tələbə də gətirə bilərsən. Mənim üçün fərqi yoxdur. Fəqət ki istəyirəm. sən istəyirəm. Çünki mənim adımı çəkib mənə iftira atırsan, bax səni istəyirəm ki gəl otur önümdə isbat elə. Və sənə bir dənə yaxşılıq eləyəcəm. Səni çətin mövzulara salmayacağam ki, inişərsən birdə. Çünki görürəm ki səlim məsələlərdən heç xəbərin yoxdur. Bu iddiaya etdin ki, alim var ha, deyirsən ki, mən onun əqidəsindeyim, o sifətləri isbat eləyib. Zaten belə deyəndə bu sizin məhşur şablon sözlərinizdir ki, əhlüs sünnə sıfətləri isbat eləmir. Mən sə isbat eləyəcəm, sifət necə isbat olunur və sifətlərin qisimləri nədir, hansı qism hansı məna verir. Mən bunu sə isbat eləyəcəm Elmə məclisdə. Gəl bu dediyin İbn Qudamə var. Ha, rahiməllahu təala. Allah ona rəhmət eləsin. Rəbbim onu yolundan bizi ayırmasın. Gəl onun məhşur 8 risaləsi var. Əqidədə yazdığı məhşur 8 risaləsi var. Onlardan biri sənin dediyin o ulu sıfatının ispatıdır. Diğeri de senin dediğin lüma'atül i'tikaddir. Daha sonra onun el-burhan fi beyan el-kur'an diye bir risalesi var. Daha sonra onun zemmü te'vil diye bir risalesi var. Ve onun es-sıratül mustaqim fi harf el kadim diye bir risalesi var. Tehrimül nazar fi kutubül kelam diye bir risalesi var. hikayetul munazere fil kur'an diye bir risalesi var. Allah'ın kelamı kur'an diye de bir risalesi var. Bak sekiz risaledir. Gel bu sekiz risale etrafındasın. fında otraq və İbn Qudamənin hansı əqidədə olduğunu isbat eləyir. İstəyirsən Qurani-Kərim məsələsində, istəyirsən hululul havadis məsələsində, istəyirsən mütəşəbih möhkəm məsələlərində, gəl üzbəyüz otraq həmin dediyim bu İbn Qudamə rəhməhullah kibara onun 8 risaləsi ətrafında əhlüs sünnə vəl cəmaətin kim olduğunu isbat eləyəcək. Başqa yerə girməyəcək. Çünki başqa yerə aparsam sən gələnməyəcəksən. Görürəm ki, sənin o tərəflərə elimin çatmır. Çünki sənin məsələlərdə heç xəbərin yoxdur. Fəlakə sənə bir yaxşığı edirəm. Gəl İbn Qudamə Rəhiməhullahın bu 8 əqide risaləsi üzərində müzakirə eləyək. Üçbəyüz moderatorla, xalqın arasında kamera çəkilişi ilə və ondan sonra hə, ondan sonra rahat çıxıb deyirsən ki, Firudin cahildir, mən aliməm. Səni gözləyirəm. Gəlmirsənsə, get işinlə məşğul ol. Bu məsellərə girmə. Bu məsələlər sənnik deyil. Və alhamdülillahi rəbbil عالمين